Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəkimizin qarşınızdayam. Hə, izləyicilər, bu günləri mən bir şeyə toxunmaq istəyirəm. Deməli, bu domot düşüb də, bir ara bu şərəfsiz Əli Həsənov söydürürdü. Azərbaycandan baş götürüb gedənləri, buradan da abratını söyürdülər İlham Əliyevi. Onun ailəsini hamını söylədilər. Əlbəttə bunu söyləndə güclər ona satırdı, onu söyləyəcəklər də. İndi də Bəylər Əyibov. Mən boşuna danışmaram. Bir tulanı göndərmisən güya ki, gedin Maksud Mahmudovu, Süleyman Süleymanını, Orxan Ağayevi, o birisləri tutun, başlarını əzün. Mən yalan demirəm. Bu İlham Əliyevin şəklini qoyub, bu da onun SMS-ləri, həmin SMS-ləri və sizin adınız. Və indi onun səs yazısını qoyacaq. Qulağı az, yaxşı-yaxşı eşit. Bizim hər şeydən xəbərimiz var. Sən miqrasiyada sənə atqaz edib, sən yalandan copa basma ilə sənə dokument verəcəklər. Asobandil gəlib səni evdən aparanda Asobandillə, onda özün görəcəksən ki, nədər prezidenti söymək olur, nədər Azərbaycan hökumətini oturub Ukraynadan evin içindən söyürsən, cəmatın şəxsiyyətinə toxunursan, şəxsiyyətsiz. Hə, Bəylər Əyibov. Burada bütün SMS-lərdə sənin adın çəkilir. Bax, birini də bunu oxuyacaq, mənə izləyicilər. Yazıb sonra, səfirliklə hər ay əlaqə saxlayırıq, o hər şeyi bizə informasiya verir səfirliklə. Buradan tuturam, Bəylər Əyibov, indi sənə keçəcəm. Buradan üzümü tuturam, Ukraynada olan Azərbaycanın səfiri Elmira Axındova. Elmira Axındova, bəsdə belə şərəfsizliklərlə məşğul oldun. Mənim vaxtım çatanda İlham Əliyev deyəcək, mən özüm gələcəyəm. Nə boş-boş düşü-düşü gedib Süleymanı İsveçrədə, Orxanı Almanyada burada dalınca gəlmişik. Mən bu nömrəni də deyə bilərəm. Plus 380-97-395-88-94. Belə bu. Mən söhüş-söhüyən deyiləm. Vadar eləmək ilə mən qabildən pis başlayaram. Oldu? Elə sizin kimlərdir öz şükür ozu spasat eləmək üçün elə şərait yaradırsınız ki, burdan hamı İlham Əliyevi, Mehribanı, onun ailəsini söysünlər. Taxsırım olanda mən axtarmaq lazımdır öyle. Hələ ki, işimə Ukrayna demokratik dövlətdir. Bilirəm, buranı sizin hamınızın əlinin altındadır Ukrayna. Bütün obyektlərimiz buradadır. Amma bu xoxu bizlərə gəlməyin. Bilin kimlərə xox gəlirsiniz. Əgər biz düzünü deyib bu yola çıxmışıqsa, bu yola çıxmışıqsa, deməli biz kəfəmizi boynumuza giyinib çıxmışıq, Bəylər Əyibov. Bizlərə xox gəlməyin lazım deyil. Bir daha deyirəm, sənin sən adını çəkir, burada sən adını yazır. Burada bax bütün, elə bilərsən yalan deyirəm, gör nə qədədə, hamısı Bəylər Əyibov, İlham Əliyev, mən başa düşmürəm. Yəni, siz belə acizsiz ki, cın-cındıra möhtac qalmışsınız. Bir daha nömrəsini deyirəm, 380-97-395-88-94. Buyurun. Deyirəm də, deyəsən, siz bu cındırlara aciz qalmışsınız da. Sonra deməyin ki, niyə Avropadan və başqa yerdən sizin ailəvizi söyürlər? Siz birinci başlayırsınız. Siz birinci hər şeyi yaradırsınız. Biz haqqımızı tələb edirik. Tembol da mən indiyənə kimi arvad uşaq söhüş eləyən olmamışam. Eləmərəm də, mən özümə hörmət qoyuram, amma belə sizin kimi sizə uyğun təbəqənin adamları bizə batan deyirlər. Mən buradan bir daha Ukraynanın səfiri Elmiradı nədir, ged oğluvun maşinikliyini qutar ginə. Mən sən üçün o bu deyiləm. Yazıq Ervin İsaevi torba tikdiz, bax belə yolundan torba tikdiz, amma indi də eşidin bilin bu səs yazıları hamısı Amerika səfirliyinə gedir. Elə bilməyin ki, mən sakit oturmuşam, mən qətiyyən yox. Mən bir daha buradan deyirəm, haçan İlham Əliyev çıxıb çəki və yaxud yanında biri çıxıb çəki, Lüboy adamı tapmaq olur da, bilərəm ondan gəlib. Maksud Mahmudov, gəl valideynlərvin qəbirini ziyarət elə,
Git zdavat olun ki, mən gəlməsən, onda deyirsən. Amma belə şobla tvarlar var, səs gələr, yaxşının da, ayıbdır. Oldu? Ayıbdır, bəylər, ayıbdır. Yaşından, saçından, başından tutan. Mən bunu sənə deyirəm. Şəxs ingənə kimi, mən bu ingənə kimi sizin adınızı mən heç vaxt çəkməmişəm. İndi deyirəm ki, saçından, başından, yaşından tutan. Mənə xox gəlmə. Bax, bunu deyirəm mən sizə. Ancaq sizin adınız qalıb. Hamısı ya, gülməli deyə. Yəni, belə şeylərə aciz qalmışsınız. Bax, belə şeylərə aciz qalmışsınız. Səfirliklərdən hər şeyi bizə məlumat verirlər. Birdən elə bilərsə, yalan deyirəm. Bax, buyurun, oxuyun da. Allah, kül qoyuma dövlətin başına ki, belə səviyyəsiz adamlara aciz qalıblar. Mən ikinci kərəm deyirəm. Haçan sizin prezidentiniz İlham Əliyev İstəsə xəbər göndərəcək. Desə ki, sənlə işim yoxdur. Mən biləm, o söz versə eləyəcək. Amma belə sözünə inanmaram. İşim yoxdur. Gəl atan, üç gün anan qəbirini ziyarət elə. Mən promo yeyib girəcəm, soram. İstəyir banditizmə, istəyir detixəyə ki, gəlmişəm. Lüboy sözümün dalında dayanıram. Amma mən çox üzr istəyirəm, əzləyicilər. Hamvızdan, mən heç vaxt söhüşdən danışmıram. Bəylər Ayıbov, belə görgötvərənlərlə bizə xox gəlmə. Yenə deyirəm. Başın dumağıdır, saçından, yaşından, başından tutan. Sağ olun, əzləyicilər.